Xalq artisti Röya Ayxan koronavirus pandemiyası ilə mübarizə çərçivəsində ölkəmizdə həyata keçirilən tədbirlərə qoşulub. Məşhur müğənni Azərbaycan prezidenti İlham Əliyevin müvafiq fərmanı ilə yaradılmış koronavirusla mübarizəyə dəstək fonduna 10.000 manat məbləğində iyanə edib. Bununla da müğənni koronavirus xəstəliyinin ölkəmizdə geniş yayılmasının qarşısının alınması məqsədi ilə həyata keçirilən tədbirlərə öz töhfəsini verib. Eyni zamanda sənətçi bütün vətəndaşları COVID-19 virusu ilə mübarizə üzrə tədbirlərə qoşulmağa və bu bəladan xilas olmaq üçün dövlətə öz vətəndaş dəstəyini göstərməyə çağırır.